tez-tez belə bir fikirlər səslənir siyasi kulvarlarda da ayrı-ayrı şəxslər tərəfindən ki, görəsən ruslar müharibə istəyirlər mi? Ümumiyyətlə Putini dayandıracaq yeganə qüvvə rus xalqıdır, rus cəmiyyətidir. Amma nələr baş verdi? Sorğu keçirilib Şəmsəddin müəllim və maraqlıdır bunun nəticələri. Əslində qalsa gözləmirdik və bəzi fikirlər tamam alt üst edən sorğudur. Sorğunun nəticələrinə görə rusiyalıların 71% Ukraynaya qarşı müharibəni dəstəkləyir. Və bu da azmış kimi həmin bu dırnaqarası vətənpərvər kəsim müharibənin gedişində qürur, sevinç, hörmət, ümid kimi hisslər keçirdiklərini dilə gətiriblər və qeyd olunur ki, bu hissləri daha çox yaşı 35-dən yuxarı olanlar keçirir. 18 yaşa qədər respondentlər isə baş verənlərlə bağlı kədər və məyusluq hissinə daha çox meyillidirlər və gənc rusiyalılar yaşlılara nisbətdə müharibəyə görə daha çox narahatlıq keçirirlər. Yaşı 25-44 yaş aralığında olanlar isə bu cür fikirləşirlər ki, bu müharibə davam etməlidir və bununla yaşı sorğuda iştirak edənlərin cəmi 40% müharibəyə görə narahatlıq yaşadığını bildirib. Müharibəni və Putinin addımlarını dəstəkləyənlərin arasında yaşı 65-dən 55-dən yuxarı olanlar da böyük üstünlük təşkil edir və rəy sorğusunun nəticələri göstərir ki, gözlənilənlərin əksinə olaraq rusların müharibəyə münasibəti heç də getdikcə pisləşmir. Hərçənd deyirlər ki, sanksiyalar təsir edəcək, bir ölkədə sosial partlayış olacaq, onlar hər kəs öz evində, cibində bunu hiss edəcək və müharibədən ailələrinin üzərinə gələn tabutlar rus xalqını, rus cəmiyyətini sirkələyəcək və bu Putin hakimiyyətinin sonu olacaq, Putin devriləcək, amma görünən odur ki, sorğular bunun tam əksini deyir. Bilirsiniz, rus xalqı müharibə istəmir ifadəsi ilə biz özümüzü aldatmış oluruz sadəcə olaraq. Rus xalqı müharibəsiz yaşaya bilmir desək, bu daha düzgün olardı. Və o sosioloji sorğudan da əlavə bu portallarda, internet portallarda yerləşdirilən, bu YouTube-da filan da yerləşdirilən müəyyən əskərin anası ilə danışıqlarını dinləyəndə adam dəhşətə gəlir. Əskər anası əsir oğluna deyir ki, vurun, dağıdın, öldürün. Bu, elə bu özü elə sosioloji sorğunun bir formasıdır. Əgər əsir düşmüş əskər anası oğluna vurun, dağıdın, öldürün ritorikasından yanaşırsa, rus xalqının hansı müharibə əleyhinə istəyinə söhbət gedə bilər. Bu, biz Cövhər Dudayevin çox gözəl, rəhmətlik Cövhər Dudayevin çox gözəl bir sözü var. Sən rus xalqı üçün o zamana qədər yaxşısan ki, sən onun haqqında yaxşı fikirlər deyirsən. Əgər hər hansı bir tənqidi bir fikirə yol verdinsə, deməli, sən rus xalqının bir nömrəli düşmənisən. Yəni, bu xalq buna köklənir. Və Dudayevin adını çəkdiniz, bir məsələni də diqqətinizə çatdırmaq istəyirdim, daha doğrusu mövqeyinizi öyrənmək istəyirdim ki, və bu suallar da son zamanlar gündəmdə Putin Kadirovu görəsən niyə irəli verib və ordu rəhbərliyinə güvənməyən Putin hərbi əməliyyatlarda bir etibarlı əskəri olan Kadirovu özünə qoşub və artıq belə bir fikirlər də var ki, Ramzan Kadirov faktorunu qabartmaqla Putin daxildəki oponentlərinə müvafiq mesajlar da vermək istəyir. Təbii ki, o mesajlar da mümkündür. Birincisi, Kadirovçular bir xof mənbəyinə çevrilmişdi, belə deyək, müxtəlif regionlarda. Amma Ukrayna xalqı o mifi də alt-üst eləyib. Yəni, bununla bağlı Putinin axırıncı bir çıxışı da oldu, əgər xatırlayırsınızsə ki, ölkədə kimləri bu satqın kimi görür və ilaxır və ilaxır. Putin artıq özü belə çıxılmaz vəziyyətdədir və bir balaca Avropanı görmüş, Avropa dəyərlərinə üstünlük vermiş rus xalqını bu satqın deyə yanaşma tərzi sərgiləyir. Yəni, o Kadirov söhbəti, Kadirovçular söhbəti həm mesajdır, həm də bir növ psixoloji təsir formasıdır. Artıq o mif də dağılıb. Yəni, o miflə Ukrayna xalqına hansısa bir psixoloji təsir etmək mümkündür. Ləkin, Ukrayna xalqı deyir, gəlin, gəlin, biz sizi gözləyirik. Və yeri gəlmişkən, Şəmsəddin müəllim, bir məsələyə də istəyirəm fikirlərinizi alaq. Rusiya-Ukrayna müharibəsi çox dəngələri dəyişəcək. Fikirləri daha çox səslənir. Yəqin siz də bu fikirlərdən tez-tez rastlaşırsınız. Sizcə nəyi dəyişəcək Rusiya-Ukrayna müharibəsi? Yeni dünya düzənindən danışılır, yeni dünya qurulur deyilir. Təkcə bu Ukrayna ilə Rusiya arasında müharibə deyil, bütün ölkələrin müharibəsidir və s. və ilə axır bu cür fikirlər. Nə dəyişəcək əslində qalır? Bilirsiniz, burada Afət xanım bir çox şeyin dəyişmə ehtimalı var. Arada bir, bu fikirə sonra gələcəm, arada bir, hətta mən özüm özümə sual verirəm. Laf təsəvvür edək ki, dünya, Rusiya və Çin siyasi oyundan çıxdılar. Dünya bir qütblü oldu. Bu bir qütblük bizi hara aparıb çıxara bilər? Bu sualı mən özümə verirəm çox vaxt. Amma Rusiyada cəmiyyətin demokratikləşməsi üçün çox böyük əngəldir. Rusiya mümkün idi ki, Avropa modeli hansısa bir model qura bilə, itirib onu. Artıq 90-cı illərdə Rusiya bunu itirib.
Rusya'nın Zelenski çok güzel deyir, cevap verir. Hansısa bir jurnalistin sualına belə cevap verirdi. Sualı verirler ki, Zelenski'ye ki, siz gelecek dünya düzenini necə görürsünüz? Deyir ki, Rusya'nın dövlət olarak dağılması ve Rusya'nın xarabalıqları üzerinde kurulacak yeni bir dünya düzeni görür. Nədir? Bilsən, bir dövlət özü inkişaf eləyə bilmir və digər xalqların inkişafına əngəl olur. Bugün belə götürək də, Rusiyanın aviasiya sektoru yoxdur, çöküb. Əvvəl yenə Su, Skoy, nə bilim, Topolev, nə bilim, müxtəlif, İlyushin, müxtəlif də konstruktor bürolar vardı, ondan bağlı müəyyən təyyarələr bıraxdı, çöküb, yoxdur. Avtomobil sənayesi yoxdur. Təsəllüm bir dənə bunları Rusiyanın İkinci dünya müharibəsindən sonra bıraktığı yeganə Pobeda, o da Mercedes-Benz'in 40-cı illərdəki dizayn üzərində qurmuşlar. Qaz-21 deyirlər, M21 Amerika'dan almışdı General Motors şirkətindən. Sonra keçdi Qaz-24 General Motors şirkətindən aldı. Jiguliler, Fiat, İtalya modellər. Bu dövlət nəsə yeni bir şey qortaya qoya bilməyib. Xırda para hərbdə orada buradan, məsələn, hərbi kəşfiyyatın uğurladığı nələr əsasında nəsə qurub hərbi sənaye kompleksində. Amma başqa sektorları yox dərəcəsindədir. Və bu aspektdən götürəndə nə özü inkişaf eləyə bilir, nə də digər xalqları. Hər şeyi bu adam idxal edir, bu ölkə idxal edir. Hər şeyi. Və bu artıq dünyada xalqların sərbəst davranışı üçün, dövlətlərin sərbəst davranışı üçün Rusiya böyük bir əngəldir. Bu baxımdan deyilir ki, dünyanın düzəni dəyişəcək. Mən də elə hesab edirəm ki, ən aşağısı belə deyir, indi qərbi söyənlər özünə bir sual versin. Bu qərbi söyən Rusiya, oliqarxlar niyə pullarını Avropa banklarında saxlayırlar? Elə öz banklarında saxlasınlar da. Niyə məsələn az çox inkişaf etmiş Rusiyalılar evlatlarına Avropa təhsili verirlər. Əgər versinlər də Rusiyada təhsil versinlər, Rusiya belə inkişaf edibsə. Və ilaxır, və ilaxır da bir neçə şeyləri demək olar. Yoxdur, Rusiya inkişaf üçün bir tormozlayıcı qüvvədir. Bu baxımdan deyilir ki, Rusiya çöksə siyasi düzəndə yeni dəngələr meydana gələcək. Mən də elə hesab edirəm ki, bu belədir. Məsələn, Çin də sosializm sistemidir. Çinin bugünkü inkişafı hara, Rusiyanınki hara.